Dövlət adil olmalıdır. Dövlət adil oyun qaydalarının nəzarət mexanizmi yaratmalıdır. Dövlət rəqabətli mühit yaratmalıdır. Buna nəzarət etməlidir. Və salam. Dövlətin nəyinə lazımdır ki, taksi mənə neçəyə gedirəm? Nəsibə Otuski ağulun həbsinə bağlı münasibət söyləməsi. Bu həbs hakimiyyətə lazımdırmı? Bu barədə nə? Həm Tofiq Yaqublunun həbsi, həm məhkəmə prosesi çox böyük bir biaburçuluqdur Azərbaycan adına və Çox güman ki, Avropa Məhkəməsi bunu prioritet elan eləyəcək və çox yaxın zamanda baxacaq. Biz də əlimizdən gələni eləyəcəyik ki, belə baş versin. Çünki həm həbsin motivləri, həm məhkəmə prosesinin özü hüquq adına bir qətliam idi, hüquq adına bir rəzalət idi. Çünki həm şahid ifadələri hesabına müxalif düşünən bir insanı susdurmaq, qondarma bir cinayət iş açmaq və bunun nəticəsində də heç bir günahı olmayan insana 4 il, 3 il 4 il 3 ay həbs cəzası vermək kifayət qədər ciddi bir hüquq pozuntusudur. Və bu niyə baş verir? Açığı bu sualın cavabını tapmaq çətindir. Çünki Tofiq Yaqublu kifayət qədər sərt ritorikası var idi, kifayət qədər sərt çıxışları var idi, amma öz fikirlərinin hətta bizə qarşı da çox sərt çıxışları var idi yerə gəlmişkən, amma bu demək deyil ki, insanı fikrinə görə, sərt ritorikasına görə, sərt çıxışlarına görə həbs etmək ə lazımdır. Azərbaycan artıq bu ıı, mərhələni keçməlidir. Artıq siyasi məhbus məsələsi Azərbaycanın ayıbına çevrilir və Azərbaycanın gələcəkdə qarşısında duran problemlərin həllində də ciddi bir maneeyə çevrilir. Çünki ıı, siyasi məhbus məsələsi, Tofiq Yaqublu kimi insanın həbsi Azərbaycanın imicinə çox ciddi xəlal gətirir. Burada söhbət tək siyasi imicdən getmir, hətta iqtisadi məsələlərdə də əngəl yaradır. Çünki belə qondarma cinayət işlərinin olması, məhkəmə qərarlarının absurdqa məhkəmə qərarlarının olması, potensial Azərbaycanı öyrənən və Azərbaycanda müəyyən iş görmək istəyən çevrələri də ürküdür, qorxudur və Azərbaycandan kənar qalmasına, kənar gəzməsinə səbəb olur. Mənim də bu son vaxtlar axıcı bölgülərində həbsi, tutuqlar və rəyə qarşı belə sərt cəzaların verilməyi. E, Bununla-eyni hal nə? ki, hakimiyyət bir təhlükə mişelidir. Siz nə düşünürsüz? Hakimiyyətə qarşı nə bir nəsə risk var mı? Mən bir neçə dəfə bu olmaya bağlı fikrimi bildirmişəm. Xalq Cephesi partiyasının üzvlərinin həbsi ilə bağlı məsələ də biabrçılıqdır. Çünki bəzilərinin indi şükür ki, bəzilərini e, buraxdılar. E, məsələn, virusla bağlı bir qondarma iş var idi, onunla da bağlı yekunlaşdı və həmin şəxs azadlığa çıxdı. Orda iki məsələni bir-birindən ayırmaq lazımdır. Hansı kimlər ki polisa müqavimət və yoxdur, hansısa biri formada yəni üzə durmalar hesabına həbs olunubsa, bu böyük biabürçülüktür. Çünki sübutlar olmalıdır, ifadələr olmalıdır, video foto görüntülər olmalıdır. Və bunlar yoxdursa, bu həbslərə son qoymaq lazımdır. İkinci məsələ orda bir neçə nəfərlə də bağlı, o cümlədən partiyanın əsas simalarından biri olan Fuad Qəhrəmanlı ilə də bağlı cinayət işi dövlət çevirişinə cəhd maddəsi ilə qaldırılıb. Bu çox ciddi ittihamdır. Həddindən artıq ciddi ittihamdır və Azərbaycan hakimiyyətinin boynunun borcudur ki, əgər bu ittiham irəli sürülübsə, ortalığa ciddi sübutlar qoysun. Mənə elə gəlir ki, Azərbaycan e, siyasi elitası, e, yəni hakim siyasi elitası bir məsələdən çəkinir. Məsələ də ondan ibarətdir ki, son zamanlar biz bunu 5 ildir artıq dilə gətirirdik və son zamanlar bu təsdiqini hər il getdikcə daha çox tapır. Azərbaycan da alqarxik sistemdən menecment sisteminə keçid baş verir. Bu yaxşıdır, pisdir, məsələnin ikinci tərəfidir, amma fakt olaraq budur. Yəni əvvəllər ciddi maliyyə resurslarına çıxış imkanları, maliyyə resursları olan məmurlar bir-bir sıradan çıxarılır. Böyük nüfuza malik olan şəxslər bir-bir sıradan çıxarılır və son 27 ildə Azərbaycan siyasi səhnəsində dizayn edilməsi rolunda çıxış elyən şəxslər, o cümlədən Ramiz Mehdiyev, demək olar ki, vurularaq tamamilə kənarlaşdırılır. Həm burada bir məsələ var ki, belə bir ehtimal, daha doğrusu var ki, vurulmuş məmurların maliyyə resursları ilə etiraz elektoratının, etiraz kütləsinin elektoral gücü birləşə bilər və bu da ciddi problemlər yaşada bilər. Əgər belə bir ehtimal faktlara əsaslanırsa, hakimiyyətin boynunun borcudur ki, bu qədər sərt ittihamla həbs eləyibsə, məsələn, Elə Fuad Qəhrəmanlınu bunu sübut etməlidir. Yəni dövlət çevrilməsinə cəhd çox ciddi ittihamdır və bu bir şəxsin edə biləcəyi bir məsələ deyil. Yəni Tofiq daha doğrusu Fuad Qəhrəmanlı tək başına necə dövlət çevrilməsi eləyə bilər də, bu mümkün deyil, absurdur. Dövlət çevrilməsinə cəhdin hakimiyyət daxilində dayaqları olmalıdır. Əgər hakimiyyətin əlində belə sübutlar varsa, belə faktlar varsa, daha üzə durmaq kimi yox. Ee, videolar, fotolar, sənədlər, yazışmalar, telefon zəngləri, nələrsə varsa ortalığa çıxartmalıdır və bunu sübut etməlidir. Yoxdursa əgər artıq bu rəzalətə son verib, elə Fuad Qəhrəmanlı başda olmaqla digər şəxslərin də tezliklə azadlığa buraxılmalıdır. Başqev, bu sizin Avropa İttifaqı ilə o Avrusiya səfəriniz oldu. Erçin Qadirlinin. Bu uh -huh. səfərdə e e Erçin Qadirlinin statusu oldu ki, bəs müəyyən müxalif qübbələri, qeyri-təşkilat vətəndaş hüquq mühafizələri Avropa İttifaqından Azərbaycanla tərəflə razılaşmasının imzalanmasına qarşı oldu. Və uh -huh. bu, bu kondensasiyası ilə yaradək Azərbaycan müxalif düşərgəsində, demokratik düşərgəsində Beşinci kolon nümayəndələri varmı? Bəli. <laughs> <Da. gülüyor> beşinci kolonun fəlsəfi anlayışı odur ki, tək bura tək Rusiya deyil. Əslində beşinci kolon məsələsinin fəlsəfi anlayışı odur ki, əlində hakimiyyət rıçaqları olan müxtəlif qruplarla kənarda olan qrupların birgə səhnəci fəaliyyəti nəticəsində dövlətin əleyhinə, ölkənin əleyhinə müəyyən iş qurmaq. Bu da Rusiyada ola bilər, nə bilim İran da ola bilər, Qərb dövlətlərində də ola bilər. Fərqi yoxdur. Amma Bunun bir ayağı mütləq hakimiyyətin çində olmalıdır. Yəni hakimiyyətin içində olmayan 5-ci kolon olmur. Onun mənası qalmır. Ona görə də çünki 5-ci kolon anlayışı gücə və müəyyən resurslara çıxışa hesablanıb. Ona görə bizdə Rusiyanın 5-ci kolon anlayışı daha geniş yayılıb. Çünki Rusiya burada ə, ciddi riçaklara malikdir və Köhnə Sovetdən qalma məmuriyyət və ə, ə, bürokratiya bir çox zaman Rusiyanın içindən çıxıb belədir. Rusiyanın xüsusi xidmət orqanlarının, siyasi e, təşkilatlarının, o cümlədən kommunist partiyasının içindən çıxmışdı. Bunun bir anlamı var. Amma məsələn, Qərbim burada 5-ci kolon yaratma imkanları ancaq hakimiyyət daxilində ola bilər. Müxalifətdə yox. Hakimiyyətin daxilində dayağı olmayan 5-ci kolon anlayışı mümkün deyil. Erkinin o yazısının siz çox qısa e, e, şəkildə dediniz, amma orada bir məsələ, ciddi bir məsələ var. İki şeyi bir-birindən ayırmaq lazımdır. Ə, xaricdə yaşayan, kifayət qədər ə, bizim də yaxından tanıdığımız çoxlu sayda dostlarımız, səmimi şəkildə Azərbaycanın da demokratik dəyişikliklərinin olmasını istəyən, bunun üçün çalışan, bunun üçün <coughs> müəyyən media ə, və yaxud da informasiya resursları yaradan insanlar var. Onlara təşəkkür də düşür, çünki Azərbaycan daxilində mediaya olan nəzarəti nəzərə alaraq xaricdən müəyyən informatsiyaların, həqiqi informatsiyaların yayılmasına ehtiyac var idi. Amma bir kəsim də var ki, hansılar ki müxtəlif yollarla Avropadadılar əsasən, Amerikada və ya xüsusilə Avropada, Avropadadırlar. Müxtəlif yollarla gədilibl, saxta kağızlarla da olub, müəyyən saxta işlərlə də olub, hakimiyyətin səhv siyasəti nəticəsində olub. Elə adamlara baskı qrupları ki, mənasız şəkildə həmin adamlar qəhrəmana çevrilib, sonradan xarici köçüblər və onlar indi e, belə obrazı desək Avropa və Amerika vergi ödəyicilərinin çeyninə oturublar da. Onların resurslarından istifadə edirlər, onlara statuslar verilir, müəyyən maddi yardımlar olunur və e, hakimiyyətin daxilində e, bir-birilə vuruşan qruplar da onların bəziləri vasitəsilə bir-birlərinə qarşı kampromat ötürür, bir-birlərinə qarşı məlumatsızdırır. O şəxslərin Azərbaycanda vəziyyətin olduğundan da daha pis təqdim edilməsinə ehtiyacı var. Çünki onların belə deyək çörəyi bundan çıxır. Əgər Azərbaycanda ciddi siyasi dəyişikliklər, demokratik dəyişikliklər olacaqsa, o insanlar orada qalmayacaq. Onlar Avropa ölkələrində sığınacaq, tapdıqları Avropa ölkələrində deyəcəklər ki, qardaş nə istəsən də Azərbaycanda vəziyyət düzəlib, və şələ şüləvi, xoş gəldin. Necə ki Gürcüstanla bağlı və son zamanlar Ermənistanla bağlı belə hadisələr olur müxtəlif rəqəmlər səsləndirilir amma son mən bildiyim rəqəmə görə məsələn Gürcüstanda siyasi e, e, motivlərə görə sığınacaq almaq istəyən 7000 nəfərə yaxın insanı Avropa geri qaytarıb. Ki demokratik dövlətdə də nə istəsən seçkisi var, məhkəməsi var, hər şey qaydasındadır. Get öz ölkəndə yaşa. Məsələn niyə burada ayda məsələn 1000-1500 avro pul verməliyəm? O cümlədən Ermənistanla da bağlı son 2 ildə Ermənistanda Sarkisyan-Köçəryan rejimi dövründə qaçaqan insanları Avropadan geri qaytarırlar ki, qardaş indi demirsiniz? paşinyan demokratik yolla seçilib. Demirsiz qanunmalariliyi təmin olunub, qayda-niz ölkənizə. Yəni onların bir qismi, hansılar ki, sövhüşlə, təqqirlə gündəmdə olublar dəimə və qara işlərin çində olublar. Yəni təqirlə hakimiyyət daxilindən gedən kompromatlar elə-belə deyil. Yəqin ki, bunlar sızdırılır, qəsdən sızdırılır və bəlkə də maliyyə dəstəyi də alırlar ola bilər. Mən faktsız danışmağı xoşlamıram. Amma o insanların Azərbaycanda müsbət dəyişiklik olunmasında marağı yoxdur. Və onlar da vəziyyət onsuz da pisdir Azərbaycan da. Və bunu daha pis təqdim etməyin nə əhəmiyyəti var? Avropa Birliyi ilə saziş Azərbaycana lazımdır. Vətəndaş cəmiyyətinə lazımdır və Azərbaycan vətəndaşlarına lazımdır. Bu nə deməkdir? Bu ticarətin liberallaşması deməkdir, viza rejiminin sərbəstləşməsi deməkdir. Bu qanunun alenliliyinin təminatında Avropa Birliyi institutlarının təsir imkanlarının artması deməkdir. Pisdirmi bu? Ona görə də Azərbaycan da mütləq bu Avropa Birliyi ilə sazişin imzalanması daimi gündəmdə olmalıdır və biz də bunun daimi gündəmdə saxlamğa çalışan və bu sazişin tezliklə və effektiv şəkildə imzalanmasına çalışan təşkilatlardan biriyik. Nəsibə, bu günlərdə partiyada qeyddan keçdiyiniz, alfa qeyddan keçdiniz və bundan sonra sizi təbrik edirəm. Təşəkkür edirəm. Məhz bundan sonra sizin üçün yeni bir mərhələ də başlayır, deyək. Əlbəttə, rəsmi qeydiyyatın kifayət qədər üstünlükləri var biz çoxdandı bu yola baş vurmuşduq təqribən 3 il idi artıq partiyalaşma yolunda və yaxud da partiyanın qeydiyyatı yolunda müxtəlif addımlar atdıq. Qısa bir ekskursiya etsək 2017-ci ilin sonu 18-ci ilin əvvəllərindən 31 dəfə dövlət orqanlarına müraciət elədik ki, qurulta keçirək. Yer vermədilər. 18-ci ilin aprel ayında özümüzün strukturlarımızı formalaşdırmaq üçün özümüz üçün virtual bir qurulta yay keçirdik, online qurulta keçirdik ki və onun sənədlərini heç Adliyə Nazirliyinə təqdim də eləmədik, mənasız da yox idi. Çünki ordakı qanunun tələblərinə uyğun addım ata bilmədik, yer verməmişdilər. Və sonradan 19-cu ildə bir daha müraciətlər oldu. 4 3 müraciət oldu 19-cu ildə, sonuncu da 20-ci ildə oldu. Və o, yenə sonuncu 19-cu il də sonuncu müraciət dekabr ayının 14-ündə idi. O zaman da çox qəlibə bir e, imtina məktubu aldıq ki, ölkədə seçki dövrüdür. Seçki dövründə qurulta keçirmək e, məqsədə uyğun deyil. Əslində absurd bir e, arqumentdir. Çünki elə seçki dövründə qurultay keçirilməli, siyasi aktivlik olmalıdır. Amma biz yenə ə, müraciətlərimizi davamlı şəkildə etməyə çalışdıq, amma pandemiya məsələsi düşdü ortalığa, karantin rejimi, pandemiya və bu çox ə, böyük ə, ə, qapanmalara səbəb oldu. Amma may ayının 18-də ilk dəfə SMS rejimi ləğv edildikdən sonra, müəyyən açılma-açılma olandan sonra biz bir daha müraciət elədik Bakı Şəhəri İcra Hakimiyyətinə və iyunun əvvəlində bizə cavab verdilər və mən o cavabı özüm şəxsən götürmüşəm və orada hüquq şövbəsinin məsul şəxsi dedi ki, bizim prinsipial olaraq bu quruldağın keçirilməsinə etirazımız yoxdur. Sadəcə karantin rejimi olduğu üçün o zaman 10 nəfər idi. 10 nəfərdən çox insanların bir yerdə toplaşması qanunla qadağandır. Və biz də görürük ki, karantin rejimi də ağna-bozduna baxmadan uzadıldı-uzadıldı. Noyabrın sonuna qədər də uzadıldı. Və biz haqlı olduq onlayn qurulda keçirmək qərarımızda. Çünki aramızda müzakirə edildirdi ki, bəlkə gözləyək, bəlkə sentyabrda açılır-açılım oldu. Amma e, görürük ki haqlı çıxdıq və biz Adliyə Nazirliyi ilə müraciət elədik məktubla, rəsmi məktubla ki, e, əgər onlayn e, prezidentlər görüşürsə, sammitlər keçirilirsə, niyə qurultay olmasın? Yəni bunun qaydaları nədir? Və sağ olsunlar, onlar da mədəni şəkildə cavab verdilər və müəyyən kriteriyaların olmasını istədilər və o kriteriyalara uyğun olaraq da e, avqustun əvvəli qurultayımızı keçirdik. 98 nəfər seçilmiş qurultay nümayəndəsi iştirak elədi və bütün partiyanın qurumları formalaşdı və e, avqustun 31-də e, ə də nəzarliyin qərarı ilə qeydiyyat məsələsi həll olundu. Ayın 1-də qeydiyyat şahadətnaməsi partiyanın sədri İlgar Məmmədova təqdim edildi. Hə, bizim gələcək planlarla da bağlı bu da maraqlı sualdır. Çox yazılır bu barədə, soruşulur. Əslində qeydiyyatın olması bizim planlarımızın daha sürətlə həyata keçirilməmizə müəyyən imkanlar açır. Çünki rəsmi qeydiyyatdan keçmiş partiyanın regionlara səfərlərinin daha indi karantindən sonra təbii ki, daha asan olacağını, regional nümayəndələrin açılması məsələsinin daha asan olacağını. Ən vacibi isə biz artıq ə, siyasi komitədə qərar da vermişik bununla bağlı. Həm prezident, həm parlament seçkiləri ilə bağlı ayrıca 2 böyük platforma hazırlanacaq. Seçki platforması. Düzdür, bunlar bir-birinə çox uyğun olacaq, amma parlament seçkiləri platforması ilə prezident seçkiləri platformasının dili üslubu fərqlidir. Çünki prezident seçkilərində bir namizəd var. O namizədə də həsr olunacaq o platforma, partiyanın mövqeyi. Parlament seçkilərində isə biz 125 namizədlə çıxış etməyi fikirləşirik gələcəkdə, yəni bütün dairələrdən. Ona görə də onun platformasının dili üslubu fərqli olacaq, amma məğzi, tez isləri və istiqaməti eyni olacaq və bu platformanın hissə-hissə ictimai ictimai müzakirələrə çıxarmaq düşündürük. Yəni təqribən ə, biz təqribi hesablamalara görə, yəni yüzlərlə səhifəlik bir platforma olacaq. Yəni detallı şəkildə Azərbaycanı necə görmək istəyirik, nələr dəyişməlidir, problemləri təsbit edib onun həlli yollarını göstərəcək və o yüzlərlə səhifəlik bir ə, detallı platforma olacaq. Ən yəni, bu günlərdə Ramiz Mehdi bin Məhəmməd məlum olan magistratından sonra ə, Yeni Azərbaycan Partiyasında bir hərcət demək olar, Çavuşoğlu istifa verdi. Belə düşünmək olmazmı hakim yeni Yeni Azərbaycan Partiyasını dəyişə bilər, yeni bulaqla bilər və yeni parlament hətta bu, bu fonda yeni parlament seçmə keçilməsi ilə gündəmə gələ bilər. Siz necə düşünürsüz, nə görürsüz? Sonuncu dan başlayaq. Əslində yeni parlament hava sükmə lazımdır. Yəni bu parlament nə cəmiyyətin Mən belə başa düşürəm ki, hətta hakimiyyətin gözləntilərini doğrultmur. Cəmiyyətin gözləntilərini heç doğrultmur. Yəni parlamentdə təmsilçilik qazanan insanlar cəmiyyətdə gedən fikirlərin təmsilçisi deyil. Və bu genişlənmə olmamalıdır. Amma mənə elə gəlir ki, artıq yenilənmə, yenilənmə xatirinə olmamalıdır. Artıq ilkin mərhələdə konsistent islahatlara ehtiyac var. Yəni yəni icra başçılarının şoular, yəni tutulma görüntüləri hər gün, demək olar ki, hər həftə, 10 gündən bir çıxır. Təcrübələndir. Hə, Bəli, heç kim də artıq təcrübələndirmir, çünki şəxslərin dəyişməsi problemi həll etmir. Və bizim illərdir təqdim və təklif etdiyimiz məsələ ondan ibarətdir ki, idarəetmənin forması, fəlsəfəsi dəyişməlidir. Yerli üz özünü idarəetmə gücləndirilməlidir. Seçikli mər institutu formalaşmalıdır rayonlarda və şəhərlərdə. Bundan əlavə də yerli icra hakimiyyəti strukturları kökündən ləğv edilməlidir. Bunun əvəzinə prezident şülu idarəsi olduğu üçün prezidentin regional nümayəndələri təyin edilə bilər. Əvvəllər bu qeyri-formal var idi, xatırlayın bir 5 il 10 il bundan öncə hər bir nazirin öz kurasiya etdiyi rayonlar var idi. Yəni biabürçülük idi də, yəni fiyadal bir sistem qurulmuşdur sanki. Hər bir nazirə 5-6 rayon tapşırılırdı ki, orada sən ə, bu işləri görməlisən. Bunu normalaşdırmaq lazımdır. Bunu qanunla salmaq lazımdır və prezidentin bir neçə rayona əhatə edən yerli nümayəndələri, qanunvericiliyin keşiyində duran nümayəndələri təyin oluna bilər. Amma yerli özünü idarəetmə mütləq gücləndirilməlidir. Rayonlar öz rayonlar sakinlərı öz e, e, bələdiyyə sədrinə özləri birbaşa seçməlidir. İndi bilirsiniz, birbaşa seçki deyil. Rayon bələdiyyəsi seçilir, kənd bələdiyyəsi seçilir, bələdiyyə üzvləri arasından kimisə sədr seçilir. Bu tamamilə kökündən dəyişməlidir. Proporsional seçki sisteminə keçid olmalıdır. E, İdarəetmənin fəlsəfəsi dəyişməlidir. Parlamentin və hökumətin gücü artırılmalıdır. Prezidentin səlahiyyətləri daha aşağı səviyyələrə devr edilməlidir. Çünki bu dəyəq Azərbaycan da çox qəribədir də. Hər şeyi prezident həll etməlidir. Yəni sərəncam verir, bütün məsələlərə müdaxilə eləyir, dövlət müdaxiləsi getdikcə artır və geri gəlmişkən prezident çıxış eləyir ki, ölkə liberallaşacaq, iqtisadiyyat liberallaşacaq. Ardincə gömrük anti-liberal və taksi xidməti ilə bağlı anti-liberal qərarların verilməsinin şahidi olduq. Yəni bax bu da ə, ciddi suallar doğurur. Ona görə də Seçkilərdən öncə, parlament seçkilərindən öncə yeni konstitusiyanın ə, qəbul olunmasına ciddi ehtiyac yaranıb. Bu oyun qaydalarının şəffaf şəkildə ə, ə, elana olunmalıdır ölkədə. Bundan sonra proporsional seçki sistemi ilə uyğun olaraq ə, Yarı da olar, yarı proporsional, yarı majar tar da olar, amma ən azından proporsional seçki sisteminin oturduğu bir e, siyasi sistem olmalı ki, partiyalar güclənsin, partiyalara maraq artsın, partiyalar ideoloji əsasda formalaşsın, bir şəxs ətrafında yox. İndi partiyaların 90% bir şəxsdən, bir papkasından ibarətdir, bir qovluğundan ibarətdir. Belə bir avırçı bir şey e, olmaz. Ondan sonra da hə, yeni, Az yeni Azərbaycan Partiyası ilə də bağlı və ya o da yeni iqtidar partiyası ilə də bağlı qərarlar verilə bilər. Açığı Yeni Azərbaycan Partiyası siyasi partiya deyil. Siyasi partiyanın bir ideoloji xətti olar, proqramı olar, çıxışları olar, tezisləri olar, insanları maraqlandıran məsələlərlə bağlı müzakirəsi olar. Heç olmasa parlamentdə fraksiyası olar. Ən böyük iqtidar təmsil olunan partiyada 68 nəfər üzvü var, fraksiyası yoxdur. Biabürçülükdür. Yəni fraksiya görüşləri olmur, fraksiya müzakirələri olmur. YAP tarixən Azərbaycanda beyinlərin yox, ayaqların mobilizasiya edən bir partiya olub. Yəni onbaşı, yüzbaşı, minbaşı təyin edib seçkilərə adam gətirməklə məşğul olub. Və salam. Ona görə də köhnəlir. Bu model köhnəlir və çox güman ki, YAP Azərbaycanın yeni siyasi situasiyasına cavab vermir. Hakimiyyətin yeni hakimiyyət yönlü, yeni bir partiyanın ideoloji əsasları, yaxşı vitrini, tezisləri, konsepsiyası olan bir partiyanın olması Müxalif siyasi partiyalarında işin asanlaşdırar ki, onlarla normal intellektual və ə, elmi, siyasi müzakirələr üçün zəmin yaranlar. İndi yaplan nə müzakirə eləyəsən. Yap ölkədə heç nəyi həll eləmir. Ə, heç bir ə, siyasi duruşu yoxdur. Siyasi ideoloji baxışları yoxdur. Ə, ha, prezidentin ağzına baxır. Yəni bu, belə partiya olmur. Ona görə də bax bu konstitusiya islahatlarından sonra Yapın arxa plana keçib, yeni iqtidar partiyasının yaranması da gündəmə gələ bilər. Bu artıq labütdür. Mən düşünürəm ki, bu yöndə müəyyən addımlar olar və yeri gəlmişkən 2016-cı ildən bəri məsələlər real partiyasının nümayəndələri, o cümlədən mən bu barədə dəfələrlə ictimai çıxışlarımız olub. Atəkbəy, bu günlərdə Belarusdakı hadisələr, Rusiyadakı əsas müxalifət liderinin zəhərlənməsi. Bu bu proses fonunda Postsovət məkanındakı bu protestlar fonunda Azərbaycandakı siyasi protestlərdə canlanma gözləyirsinizmi? və mənca bunlar bir-birindən biraz fərqli məsələlərdir. Belarusiyada baş verənlər e, nəsil dəyişimin təzahürüdür. 26 ildir e, Lukaşenko orada avtoritar bir hakimiyyət qurub. Yəni e, hakimiyyətə gələndə anadan olan şəxsin bu gün 26 yaşı var. Artıq onlar o, o sifətdən bezib. Yəni yeni nəslin yeni çağırışlara cavab verən bir hərəkətilliyi başlayıb. İnsanlar yeni kreativ bir sinif yaranıb. Bilirsiniz ki, IT sektoru çox güclüdür. Belarusiyada, yəni yeni nəsil özünün nümayəndəliyini, özünün təmsilçiliyini iqtidarda görmək istəyir. Və bu organik prosesdir, yəni təbii bir prosesdir. Amma görünən odur ki, Belarusda baş verən hadisələrdə Rusiyanın da ciddi rolu oldu, Qərbin də öz maraqları çərçivəsində rolu oldu və hələlik çox təəssüf ki, görünən odur ki, qalib Rusiyadır. Lukaşenko son zamanlar Rusiyanın ə aləhina və yoxdur Rusiyanı qıcıqlandıra biləcək. Bir çox bəyanatlara imza atmışdı və balanslı siyasət yürütməyə çalışırdı. Avropa Birliyi ilə də münasibətləri yaxşılaşdırmışdı. Hətta Avropa Birliyinin nümayəndələri tez-tez səfər edirdilər. QHD qanunvericiliyini düzəltmişdi, QHD-lər normal işləyə bilirdilər. Amma görünən odur ki, bu vəziyyətdən udan Rusiya oldu. Ni Lukaşenko Rusiyanın dediyi ilə oturub durmağa məcbur qalıb. Bu Qərbdə bundan narahatdır, amma görünən odur ki, günü bu gün Lukaşenkanın dəyişdirilməsi gündəmdə deyil. Və yeri gəlmiş ki, Lukaşenka'nın ha Belarus hadisələrinə Azərbaycan hakimiyyəti də ciddi dərs çıxartmalıdır. O mənadakı 5 ay, 6 ay bundan qabaq Lukaşenka yatsa yoxluğuna da girməzdi ki, çıxıb desin ki, konstitusiyanı dəyişəcəm, hökumətə daha çox səlahiyyət verəcəm, parlamentə daha çox səlahiyyət verəcəm, prezidentin səlahiyyətlərini azaldacam. Bunu demir deyə cavab. Buna ehtiyac görmürdü. Bu xalq hərəkətçiliyindən, əsasən də gənclərin hərəkətçiliyindən sonra artıq indi özü təklif eləyir ki, Belarusiyada yeni konstitusiya olsun, yeni təkliflərlə çıxış eləyir. Bu məcburiyyətdən doğan bir məsələdir. İndi yəni, Azərbaycan hakimiyyəti vəziyyəti o məcburiyyət səviyyəsinə çatdırmamalıdır qoşularından dərs çıxarıb özü bu hərəkətliliyə başlamalıdır. Konstitusiya islahatlarına getməlidir ki, gələcəkdə bu hadisələrin fonunda ə, ə, Azərbaycanda da bir xaosik vəziyyət yaranmasın. İdarə olunan bir keçid baş versin. Navalny məsələsi daha ciddi məsələdir məncə. Ə, son zamanlar Rusiyanın siyasi səhnəsində Navalny ən parlaq fiqurdur. Ən parlaq müxalif fiqurdur son zamanlar onun internet üzərindən çıxışları artıq 12-15, bəzən 20 milyona yaxın izləmələrə səbəb olurdu və bu Kremli çox ciddi narahat eləyirdi. Və ona görə də ə, ə, seçkilərdən öncə bilirsiniz ki, ə, Rusiyada indi payız aylarında bir çox bölgədə yerli seçkilər olacaq və yeri gəlmişkən Rusiyanın ə, konstitusiyasına görə yerli seçkilər çox əhəmiyyətlidir. Çünki birbaşa qubernator seçkiləri var, mərkəz seçkiləri var, yerli ə, orqanların ciddi səlahiyyətləri var. Bizdən fərqli olaraq bizdə bələdiyyələr ölü doğulmuş orqandır. Varlığı ilə yoxluğu bilinməyən bir məsələdir. Amma Rusiyada elə deyil. Vannavalnin komandası buna çox ciddi hazırlaşırdı və bir neçə bölgədə müxalif namizədlərin qalib gəlməsi ehtimalı var idi və bu Rusiyaya, Kremlə, yəni Moskvanın özündə ciddi problem yaradacaqdı. Necə ki, Khabarovsk vilayətinin gubernatoru həbs olundu və Furqalov bu günə qədər də o etirazlar davam eləyir. Çünki onu xalq seçmişdi və xalq seçmişdi. 2-ci tur olmuşdu, dirəşmişdilər və keçən il qubernator seçilmişdi. 2018-ə daha dördsa qubernator seçilmişdi. İndi xalq bunun arxasında durur. İndi təsəvvür eləyin ki, Rusiyada 1 yox, 10, 20 Khabarovsk yara ola bilərdi. Ə, bu seçkilərdən sonra. Ona görə də önləyici tədbirlər ə, alaraq Navalny-ni oyundan kənarda qoydular. Bilmirəm bu hara qədər gedəcək. Çünki Rusiyanın yəqin ki, hesablayıb, Rusya Kremli də hesablayıb bunu. Uzaqbaşı sanksiyalar sərtləşəcək. Zaten Rusiya bu sanksiyalara öyrəşib. Amma ciddi şəkildə siyasi oponentlərindən birini, ən vacibini oyun kənarı oyundan kənar qoydu. Bütün bu hadisələr onu göstərir ki, artıq 21-ci əsrin 20-ci illərindəyik. Köhnə qaydalarla idarə etmək mümkün deyil. Və postsovət məkanında da bu görünür. Məsələn, Özbəkistanda maraqlı proseslər gedir. Bu günə qədər olunmayan şeylər olur. Özbəkistan investisiyalara açılır, QHT-lərə işləmək icazə verir. Çox ciddi bir şey var. Tengit var televiziyalarında, radiolarında, mətbuatında. Özbəkistan dəyişir. Öz-özünə avtomatikdir. Qazaxıstanda maraqlı proseslər var. Yeri gəlmişdən 2 gün mundan qabaq Qazaxıstanın yeni prezidenti Tokayev. Yeri gəlmişkən orada da Nazarbayev çox ağıllı moderatorluq elədi. Özü sağlığında ölkəni dizayn elədi, konstitusiyanı dəyişdi, müəyyən addımlar apdı. 2 gün mundan azı Tokayev çox belə maraqlı bir E, proqram sənədi ilə çıxış eləyib. Məndə var ki, gündə bundan e, öyrənirəm, çox böyük, iri bir proqramdır. Demək olar ki, e, Qazaxıstanda yeni bir model təklif eləyir. Yeni bir model təklif eləyir və konstitusiya islahatlarına gedirlər onlarda. Yəni bu islahatlar, konstitusiya və idarəetmə islahatları zərurətdən doğan bir məsələlərdir. Azərbaycanında da o zəruri şərait yetişib. Və İlham Əliyev və onun komandası ya bu zərurəti şəraitini hiss etməlidir və buna adekvat olaraq e, Məsələlər kontroldan, nəzarətdən çıxmadan bu ə, yumşaldıcı addımlar ataraq islahatlar, əsl islahatlar, konsistent islahatlar həyata keçirərək idarəetmənin formasını və fəlsəfəsini dəyişəcək və bu da ölkəni rahatlatıb yeni bir ıı, səviyyəyə çıxmağa, yeni bir mərhələni atlatmağa kömək olacaq. Ya da ki, Azərbaycanda vəziyyət getdikcə pisləşdikcə, problemlər üst-üstə yığıldıqca axırda bir sosial partlayışlar ola bilər ki, bu da nə iktidara, nə ağlı başında olan müxalifətə lazım deyil. Çünki xaosik vəziyyətlərdə öndə heç vağıllı insanlar olmur. Onda ya populistlər olur, ya da ə, oturmayan erməni deyən insanlar. O fason bir insanlar olur. Ona görə də ə, Azərbaycanda yumşaq keçid üçün şərait yetişib və iqtidarın atacağı addımlardan çox şey asılıdır. Son olaraq bu kömrük və taksi məsələsinə də toxunmaq istəyirəm. Bu məhz prezidentin son çıxışlarında davam-davamız davam ciddi təşkil. Hələ cid cid bunu nəyinə nəyinə məştilər? Başqa. Mən burda artıq iqtidar özü qərar versin də. Əgər bu daxili sabotajdırsa, daxildə gedən oyunların təzahürüdüsə və cəzalandırılmalıdır. Gömrük komitəsi niyə müəyyətli əlavə bir orqan kimi, müstəqil bir qurum kimi fəaliyyət göstərməlidir? Harda yazılıb bu? Rusiyadan gələn bir qaydadır və Rusiyadan gələn qaydanın kərtabəyi burada tətbiqidir. Hətta gömrük işçilərinin niyə paqon taxdığını, niyə e, hər bir rütbəsi olduğunu bizim gömrük işçiləri bilmir. Tarixan bu işlə hərbiçilər məşğul olub ki, daxili bazarı qorusun, daxili bazara ziyanlı maddələrin keçidinin qarşısını alsın. Bizim gömrük komitəsi düşünür ki, Bunun işi insanları soymaqdır, insanlardan daha çox pul toplamaqdır və çıxıb fəxr eləyir ki, gömrük komitəsi bu il flan qədər pul yığıb. Am sən istehsalçı deyilsən, əlavə dəyər yaratmırsan, heç nə eləmirsən, sənin yığdığın pul sonuc etibarlə vətəndaşın cibindən çıxan əlavə puldur. Əlavə vəsaitdir. Çünki istənilən gömrük rüsumlarının, vergi rüsumları, vergi dərəcələrinin artımının son ödəyicisi vətəndaşdır. Heç bir iş adamı cibindən ödəmir bunu. Ona görə də gömrük komitəsinin çıxıb hətta bu qərarı əsaslandırmağa çalışması, bunu müdafiə etməsi daha absurd səslənir. Sən icra qurumusu Nazirlər kabinetinin verdiyi qərarı icra etməlisən. Sənin nə işvə düşüb ki, düşüsən televiziyalarda bir-bir bu, bu, bu məsələni müdafiə edirsən? Niyə? Marağın nədir sənin? Çünki icra qurumsansa maksimum nə deyə bilərdi Gömrük komitəsi rəsmilə açıqlamasında deyə bilərdi ki, biz qərar verici qurum deyilik, icra qurumu yox və Nazirlər kabinetinin verdiyi qərarın yerinə yetirilməsi üçün öz işimizi buna uyğun təşkil edəcəyik. Və salam. Çıxıb müdafiə edirənsə, deməli sənin burada marağın var. Və bu marağın ondan ibarətdir ki, Azərbaycanda liberal iqtisadiyyata keçid üçün e, e, elan olunmuş yola tamamilə davanda-davana zidd addımlar atılır. O ki, qaldı taksi xidmətinə burada ümumiyyətlə biabrçidir e, açıqlamalar, e, rəsmi qurumların açıqlamaları. E, söhbət nədən gedir? Azərbaycanda son 5 ildə 2015-ci ildən üzübəri 2 devalvasiya olub, benzinin qiyməti qalxıb, amma Ən çox ucuzlaşan və rəqabətli mühit olan sahə taksi sahəsidir. Ha, burada müəyyən oyun qaydaları olmalıdır, təhlükəsizliyi qaydalarına riayət olunmalıdır, avtomobillər təhlükəsiz olmalıdır, vətəndaşa e, həyatına təhlükə yaratmamalıdır. Təbii, bunu e, qaydalara uyğunlaşdırmaq olar, amma dövlətin nəyinə lazımdır ki, taksi xidmətinə vahid tarif təyin eləsin. Nəyin ki, təyin etməsi absurddur, bunun yerinə yetirilməsi mümkün deyil, bu mexanizmi yoxdur. Mənim məhəlləmdə yaşadığım məhəllədə 5-6 dənə bizim məhəllədə yaşayan insanlar taksi xidməti ilə fəaliyyət göstərir. Ona necə vahid tarif qoyacaq? Mən yaxınlaşıb deyəcəyəm ki, Əli dayı, mən aparırsan hava limanına. 10 manat verərəm. Deyəcək, otur bala, mən nə edəməliyəm? Binaya zəng eləməliyəm ki, 10 manat aparır, mən 8 manat vermək istəyirəm, ya 12 manat vermək istəyirəm. Nə bunun mexanizmi nədir? Mexanizmi yoxdur. Hətta Sovet bunu bacarmadı. Sovetdə eyni rəngli, taksimetrli taksilər var idi amma Sovet bunu bacarmadı. Çünki o vaxtda insanlar öz şəxsi avtomobilində o dırnaq içində xaltura ilə məşğuldular. Bunlara xaltuşik deyirdilər hətta. Yəni Sovetin o boyda topu tüfəngi, nə bilim o əzici mexanizmləri bunu bacarmadı. İndi internet çağında, sosial şəbəkələr çağında, messengerlər çağında dövlət buna necə nəzarət edəcək? Yəni dövlət öz abrını qorumalıdır. Bu, bu sahəyə ümumiyyətlə əgər ö, sözünü yerinə yetirə bilməyəcəksə, ümumiyyətlə bu sahədə hər hansı bir qiymət qoyma, vahid mərkəzlərin alıl məprinsiplərindən e, kənar gəzməlidir. Dövlət iqtisadiyyatda ən pis menecerdir. Bizdə dövlət hər şey eləməyə çalışır. Xalça da toxuyur, taksilərə də xidmət göstərmək istəyir, nə bilim e, kosmosla da məşğuldur, su Azərsu ilə, nə bilim havyar e, avia daşımacılıq, hər şeylə dövlət özü məşğul olmalıdır. Biabürçlüyütdur bu. Dövlət iqtisadiyyatdan çəkilməlidir. E, Reaganın məşhur bir sözü var, 80-ci ildə seçki kampaniyası zamanı demişdi iş adamlarına o iş adamlarını təmsil eləyirdi. Çünki Respublikacılar partiyası daha çox iri, orta sahibkarların partiyasıdır Amerika'da. Eee bunun rəqibi, o vaxtki rəqibi deyirdi ki, dövlət sizə dəstək olacaq, dövlət bunu eləyəcək, dövlət onu eləyəcək, seçki kampaniyasıdır. Reagan məşhur bir cümlə işlətdi orada. Dedi ki, "Əgər iş adamlarına yönəlik, dedi ki, "Əgər sizin qapınızı döyən olsa, siz soruşsanız kimdir və desələr ki, dövlətdir, gəlmişik sizə kömək etməyə, qapını açmayın." Nəyin ki kömək eləyəcəklər, sizin əlinizdə olanı alıb aparacaqlar. Qapını açmayın. Bax indi o fəlsəfə Azərbaycanla tətbiq olunmalıdır. Azərbaycanda dövlət biznesdən, iqtisadiyyatdan birbaşa müdaxilədən çəkilməlidir. Dövlət adil olmalıdır. Dövlət adil oyun qaydalarının nəzarət mexanizmini yaratmalıdır. Dövlət rəqabətli mühit yaratmalıdır, buna nəzarət etməlidir. Və salam, dövlətin nəyinə lazımdır ki, taksi ilə mən necəyə gedirəm? Nəyinə lazımdır? Yəni buna görə də son açıqlamalar liberal bazar dəyərlərinə davam-davamaz ziddir. Mən ümid edirəm ki, bu qərarlar da ləğv ediləcək.